Bilirsiniz, Heydər Əliyev mərkəzinin ərazisində uşaq festivalı keçirilir. 1 iyun beynəlxalq uşaqların müdafiəsi günü ilə əlaqədar çox maraqlı bir proqram təşkil olunub. Belə ki, Heydər Əliyev mərkəzinin ərazisindəki ərazi müxtəlif əyləncə və uşaqlara dair oyun növləri üzrə sahələrə bölünüb və uşaqlar öz maraq dairələrinə uyğun bu imkanlardan yararlana bilirlər. Misal üçün, Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasında uşaqlar planetlər barədə və yer kürəsi barədə ətraflı məlumatlar alırlar. Eyni zamanda Avtomobil Federasiyasının təşkil etdiyi təlimlərdə avtomobillərlə bağlı təlimlər əldə edirlər, yol nəqliyyatı ilə bağlı. Hazırda isə biz uşaqlar üçün təşkil olunan idman ərazisi təşkil olunur və burada uşaqlar olimpiya çempionları və idmanla bağlı müxtəlif bilgiləri əldə edirlər. Elə hazırda istərdim yaxınlaşım əməkdar müəllim Vəli Musayevə, çünki o burada uşaqlarla çox gözəl təlimlər keçir. Xoş gördük Vəli müəllim. Çox sağ olun, təşəkkür edirəm. Bu günləri biz Heydər Əliyev Fondunun təşkil etdiyi bu gözəl idman bayramında biz də uşaqların bayramına qoşularaq TOPS ailəsi adından iştirak edirik. TOPS layihəsi ümumiyyətlə Azərbaycan Təhsil Nazirliyi, British Council, Dövlət Bədən Tərbiyəsi İdman Akademiyası və İnkişaf Naminə İdman İctimai Birliyinin təşkilatçılığı ilə həyata keçirilən bir layihədir. Ümumtəhsil məktəblərində fiziki tərbiyə müəllimlərinin daha rəngarəng, gözəl, şən, təhlükəsiz və əyləncəli formada dərslərin keçirilməsinə imkan yaradan bir tədris metodikasını həyata keçirməkdən ibarətdir ki, bu günlərdə biz çox şadıq ki, uşaqlarla birlikdə belə gözəl, əyləncəli, maraqlı idman oyunları vasitəsilə onların bayramlarına rəng qatırıq. Çox sağ olun, təşəkkür edirəm və qeyd etdiyim kimi burada uşaqlar həm də olimpiya çempionları ilə də ünsiyyətdə qurulmaq imkanı əldə edirlər. Hazırda da biz məşhur idmançımız Rəsul Çınayevin uşaqlarla birlikdə ünsiyyətdə olduğunu görürük və istəyərdim onun özünə yaxınlaşım və Rəsul Çınayevdən bu festivalla bağlı istəyərdim məlumat əldə edim. Xoş gəlmişsiniz, festivalda iştirak edirsiniz və görürük uşaqlarla ünsiyyətdəsiniz. Bu festivalla bağlı nə deyə bilərsiniz? Çox sağ olun. Heydər Əliyev Fondunun təşkil etdiyi bu gözəl tədbir uşaqlar üçün çox böyük önəm kəsb edir. Çünki uşaqlar bizim gələcəyimizdir. Bir idmançı olaraq biz onlara nümunəyik. Mən ümumiyyətlə uşaqlarla çox tədbirlərdə oluram və onların o sevinci, mübarizliyi hətta məni də qürurlandırır, həvəsləndirir və mən inanıram ki, belə tədbirlər bizim uşaqlarımıza inkişafına çox böyük bir təsir göstərəcəkdir. Mən də çalışıram ki, buradan bir çox uşaqları, aktiv uşaqları seçim, yəni idmana aparım. Hangi kimi təlimlər keçdiniz uşaqlarla? Müxtəlif oyunlar var, idman tipli oyunlar, indi izləyərsiniz. Yarışırlar bir-biri ilə, hamı həvəslə mübarizə aparır. Burada lap az yaşlılar da var, hətta qoşulurlar. Çox gözəl bir tədbir təşkil olunub. Siz də izləyin, baxın və bizə qoşula bilərsiniz. Çox sağ olun, təşəkkür edirəm. Bəli, Heydər Əliyev mərkəzində qeyd etdiyim kimi əsl bayram havası yaşanır və uşaqlar burada öz bayramlarına xüsusi bir rəng qatırlar. Hələlik isə festivaldan çatdıracağımız xəbərlər bunlardan ibarət edir. Realda qalın.